Bugün mən araşdırma etdim. Son hələ döyüşdə, son müharibədə 10 minə qədər uşaqlar əsirdir. 21 min uşaq yoxdur, yəni itkindir. 89-cu il 21 noyabrın BMT-nin o uşaq konvensiyası var da. O konvensiyada hətta orada əməlli başda qeyd olunur ki, dünyanın bütün uşaqlarının yaşayış və inkişafı üçün bütün hüquqlar qorunmalıdır. Filistində ümumiyyətlə olanları Xocalı ilə və bizim öz taleyimizdən çox müqayisə edirəm. Onlardan bir, o, mən özümə yer eləyim, görsə nə edim deyə bir düşüncəni fikirləşməmişdi. Çünki o insan özü etmədiyini başqasından gözləmir. Və onlara qapı açmışdıq. Axırda nə oldu? Özlərinə yer eləyəndən sonra hətta soyqırıma qədər gətirib çıxartdılar. Və Xocalıya illərlə dünya sustu və onu necə bir soyqırım olduğunu görə bilmədi. Fərəstində də həmin hadisədir. Onlar da tarixə baxdıqda, onlar da müəyyən dövrdə yəhudilərə bir dost kimi, yəni bir sığınacaq kimi. Çünki coğrafi mövqey baxımından bizdə necə o qonşularımızla da, onlarda da elədi. Onlara ora sığınacaq verib, axırda nə baş verib? Yəni onlar gəlib və əksini ediblər. Və mən düşünürəm ki, zülmə qarşı insan sustuqca o zülm daha da artır. Və biz bunu qarşısına almalıyıq. Yəni o hüquqlarla da danışsaq, uşaq hüquqları komitəsi var ki, İl boyu baş verənlər, uşaqlarla bağlı öz dövlətində baş verənlərin orada deməli verir hesabatını. Fələstini dövlət olaraq tanımır dünya. Məsələ bundan gedir. Biz də prezidentimizin də dediyi kimi Fələstinin dünya tərəfindən dövlət olaraq tanınmasını, qüdsün bir mərkəz olaraq bilinməsinin yəni carçısıyıq. Yəni belə bunu car çəkir. Necə ki, özümüz bunun qurbanı olmuş biri kimi. Yəni biz bilirik. Biz də həmin anda yenə də o Fələstinin yanında olmalıyıq. Yəni ən azından sözümüzlə, öz mövqeyimizlə.